Ermənistan bütün ehtiyatları ilə, bütün elde olunan, çünkü bu 2 il müddətində Azərbaycan dövləti onun silahlanmasına da mani olub, Bəli. Qoymayıb bir neçə silahların gətirilməsinə. Bütün ehtiyatları ilə, bütün resursları ilə müharibə, yəni lap qarşı durma desək, 3 gündən artıq Azərbaycan olsun. Tab gətirə bilməz. Mümkün deyil. Bu resurslarla. 3 gündə niyə görürəm? Əgər yardımlar olmasa, dəstək olmasa. Bəli, 3 gündə niyə görürəm? Yardımlar, havadarlar tərəfindən dəstək, hava dəstəyi və s. və s. Çünki... Ama üzr istəyirəm Elmar müəllim, burada istər istəməz elə məndə bu sual yaranırsa, yəqin tamaşaçılar da yaranacaq. Bəs dəstək olarsa onda nə qədər müddətə qədər bir davam edə bilər? Bir, o da yenə maksimum. Çünki biz axı ordumuzu, baxın, Ermənistan mətbuatında göstərilir ki, 2 il müddətində Paşinyan hakimiyyəti Ermənistan ordusunu məhv edib, belə deyirlər. Generalitet tutulub, belə deyirlər. Orduda silahlanma yoxdur, hərbi xidmətdən boyun qaçırma var. Əks tərəfə baxırıq öz tərəfimizə. Komanda birlikləri yaradılıb, yeni silah sursatları gətirilib. Yəni hətta müharibə dövründən daha da güclənmiş. Amfibiya zirehli texnikalar gətirmişik, hansı ki Türkiyədən alınıb. Həmin o zirehli texnikanın üzərində atıcı silahlar kənardan kompüterlə idarə olunur. Bizim Azərbaycan istehsalı olan pilotsuz uçuş aparatları, zərbə aparatları, dron aparatları biz inkişaf elətdirmişik. Və hətta mən sizə deyim ki, belə bunu mütləq deyək ki, biz izləyirlər, Ukraynada istifadə olunan kamikaze dronlarına qarşı mübarizəni də artıq Azərbaycan dövləti öz ərazisində aparıb. Öz son müharibə dövründə hansı təhdidlər, hansı silahlar tətbiq olunursa, Azərbaycan ona qarşı da qarşılıq aparır. O bir müəllim qeyd elədi, bizim kosmik peyklərimiz də var, kosmik rəsimlərimiz də var və bu da aparılır. Ona görə də təhdid Ermənistan tərəfindən deyə bilmərik ki, olmaz, amma olarsa onun cavabı şiddətli olacaq.